Siz qarşınızda yeni, müasir, innovativ, açıq və şəffaf vergi xidməti görəcəksiniz. Vergilər Nazirliyi sizə keyfiyyətli xidmətlər, qarşılıqlı etimad təklif edir. Əvəzində intizamlı, düzgün əməl etmə gözləyir. Bu sözlərlə vergi, şəffaflıq və inkişaf mövzusunda keçirilən konfransda Vergilər Naziri Mikayıl Cabbarov sahibkarlara səsləndi. Gəlin münasibətlərimizi yeni səhifədən başlayaq, deyən nazir vergi ödəyiciləri ilə yeni iş prinsiplərini də açıqlayıb. Mikayıl Cabbarov qeyd etdi ki, Vergilər Nazirliyinin başlıca məramı vergi sistemində şəffaflığın təmin edilməsi, vergi ödəyiciləri ilə vergi orqanları arasında qarşılıqlı etimadın yüksəldilməsidir. Əsas hədəflər vergi ödəyiciləri ilə iş prinsiplərinin təkmilləşdirilməsi, təmassız münasibətlərin genişləndirilməsi, vergi nəzarəti mexanizmlərinin informasiya texnologiyaları üzərindən həyata keçirilməsidir. Mikayıl Cabbarov həmçinin yoxlamaların sayının azaldılacağını bildirdi. Kimsə düşünürsə ki, əməkdaşlıq münasibətləri nəticə itibarı ilə vergi nəzarətinin zəifləməsinə gətirəcək, bu kökündən yanlış fikirdir. Biz yoxlamaların kəmiyyətcə sayını azalda bilərik və azaldacaq, lakin bu nəzarət sisteminin zəifləməsi demək deyil. Vergi yoxlamaları məsafədən, vergi risklərinin idarə edilməsi sistemi kimi innovativ alətlərin tətbiqi ilə həyata keçirilir. Vergi orqanlarının cari hədəfi vergi yoxlamalarının keyfiyyətinin artırılmasıdır. Nazir həmçinin qeyd etdi ki, vicdanlı vergi ödəyicisi ilə qeyri-vicdanlı davranan ödəyici arasında fərq qoyulmalıdır. Vicdanlı vergi ödəyicisinin səhv etməyə haqqı var. Vergi orqanının vəzifəsi bu səhvin baş vermə anını gözləmək deyil, onun bütün vasitələrlə qarşısını almaqdır. Belə yanaşma vergi ödəyicisinə göstərilən xidmətlər anlayışına yenidən baxılmasını və genişləndirilməsini tələb edir. Məqsədimiz dövlət sahibkar münasibətlərində qarşılıqlı etimadın artırılmasına nail olmaqdır. Lakin şəffaflıq yalnız vergi orqanlarının fəaliyyətini deyil. Eyni zamanda biznesin öz vergi öhdəliklərinə, eyni cür yanaşmasını da əhatə etməlidir. Dövlət sahibkarlar üçün yaratdığı əlverişli şərtlərin müqabilində onlardan öz hesabatlığının düzgün aparılmasını, vergi öhdəliklərini tam həcmdə və vaxtında yerinə yetirilməsini gözləyir. Şəffaflıq bir tərəfli qurula bilməz. Biz qarşılıqlı etimada söykənən etibarlı əməkdaşlıq münasibətlərinin tərəfdarıyıq. Mikayıl Cabbarov bildirdi ki, vergidən yayınanlar arasında tanınmış yerli və xarici şirkətlər də var. Lakin vergi orqanları bu hallar barədə məlumatlıdır və belə davranışın davam edəcəyi təqdirdə bir gün vergi müfəttişləri onların qapısını döyəcək. Bulanlıq su yalnız o şəxslərə sərfəlidir ki, kim dövlət və ya biznes hesabına qanunsuz gəlir əldə etmək istəyir. Şəffaflıq və informasiyanın açıqlığı qanunvericilik çərçivəsində ədalətli vergi tutmanı təmin edir. Hər bir insan səhv edə bilər. Vergi hesabatını dolduran istənilən mühasib də səhv edə bilər. Lakin saxta məlumatları bilərəkdən vergi hesabatına daxil edən mühasib illər keçdikcə də bilməlidir ki, o maddi məsul şəxs kimi törədilmiş cinayətin həm iştirakçısıdır. Mən buradan bütün maddi məsul şəxsləri xəbərdar etmək istərdim. Nə qədər gec deyil bu işi özünüz dayandırın. Çünki onu biz dayandırılmalı olsaq, qanunun tam ciddiliyi ilə hərəkət etməli olacaq. Vergi orqanlarının qeyri-rəsmi məşğulluğun və qanunsuz sahibkarlığın qarşısının alınması istiqamətində yalnız inzibati tədbirlərdən istifadə etdiyini deyən Mikayıl Cabbarov bildirdi ki, bunun bir limiti var və bu limit bitmək üzrədir. Ona görə də bu halları yaradan amillər vergi ödəyiciləri ilə birlikdə aradan qaldırılmalıdır. Kiçik və ya böyüklüyündən asılı olmayaraq hər bir vergi ödəyicisi öz öhdəliyini düzgün yerinə yetirməlidir. Nazir həmçinin vergi məcəlləsinə islahatlar paketinin hazırlanmasına başlanıldığını bildirdi. O bütün sahibkarlara müraciət edərək 31 mart tarixinə qədər fəaliyyətlərini çətinləşdirən, qanunvericilik səbəbindən meydana çıxan məqamların həlli ilə bağlı təkliflərini Vergilər Nazirliyinə təqdim etməyə çağırdı. İkili mühasibatlığın aparılması, vergiyə cəlb edilən dövriyyələrin gizlədilməsi, vergidən yayınma hallarının qarşısı bir mənalı olaraq alınmalıdır. Biz başa düşürük ki, bu dəyişiklikləri bir günə, hətta bir aya etmək mümkünsüzdür. Məhz buna görə biz 2018-ci ilin ilə vergi inzibatçıları olaraq keçid ili kimi baxırıq. Bu tribunadan mən bütün vergi ödəyicilərinə və sahibkarlara müraciət
etmək istərdim ki, onlar bu vaxtdan düzgün istifadə etsinlər. Millət vəkili Ziyad Səmədzadə, əmək qabiliyyətli əhali, onların arasında işləyənlər, işləyənlərin içərisində vergi ödəyiciləri, onların sayı və dinamikasına diqqət yetirməyin vacibliyini önə çəkdi. Vergi yükü illər boyu sabit qala bilər, ancaq vergi ödəyicilərinin sayının artırılması hesabına vergi gəlirləri yüksəldilməlidir. Lakin bu sahədə ciddi problemlər var. Millət vəkili həmçinin bildirdi ki, sadələşdirilmiş verginin ümumi vergi daxil olmalarında çəkisi çox azdır. Cəmi 0.8%. Bu qədər imkanlar açılır, bu qədər yeni iş yerləri yaradılır, bu qədər texnologiyalar gətirilir, amma mənfəətin xüsusi çəkisi ümumi daxili məhsulda 3%. Qeyri-neft sektorunun rentabillik səviyyəsi 3%. Bu necə olur bu? Deməli, biz uçotu təkmilləşdirməliyik. İstehsal xərclərinin uçotunu təkmilləşdirməliyik. Müqayisəli təhlillər aparmalıyıq ki, necə olur ki, eyni məhsulun rentabilliyi başqa bir yerdə 18% təşkil edir. Məndə 2% təşkil edir, 3% təşkil edir. Vergi məcəlləsinin yenidən işlənib hazırlanmasını təklif edən millət vəkili Vahid Əhmədov əlavə dəyər vergisinin differensiallaşdırılmasının labid olduğunu bildirdi. Onun təklifləri arasında yerli vergilərin yerli büdcələrə verilməsi də var idi. Yerdə iqtisadiyyatı biz inkişaf etdirmək istəyiriksə, əhalinin kəndlərdən şəhərə axınını qarşıda almaq istəyiriksə, yerli vergiləri daha çox yerli büdcələrə vermək lazımdır. Beynəlxalq praktikada belə hadisələr mümkündür. Yəni, əlavə dəyər vergisinin, yol vergisinin, o cümlədən mədən vergisinin bir hissəsini yerdə saxlamaq mümkündür. Rusiyada misal getirə bilərəm, Avropa dövlətlərində var. Rusiyada mədən vergisi haradasa 20%-dir, onun 2%-ni yarınız mərkəzi büdcəyə götürürlər. 18% yerli vergilərdə saxlanılır. Vahid Əhmədov sadələşdirilmiş vergi ödəyicisi olmaq hüququnu əldə etmək üçün hazırda 200 min manat müəyyənləşdirilən məbləğin 300-400 min manat səviyyəsinə qaldırılmasını təklif etdi. Millət vəkili həmçinin qeyd etdi ki, vergi ilə bağlı büdcə proqnozlarına yenidən baxmaq lazımdır. Bəzən proqnoz xətrinə Nazirliyin real potensialına uyğun olmayan rəqəmlər hesablayırlar. Baxmaq lazımdır ki, vergi orqanları həmin proqnoz tapşırığı yerinə yetirə bilsin. Səbuhi Turan, Vüqar Məmmədov, İqtisadi Zona.